Komissiyası dekabrın 23-ünə təyin edilən bələdiyyə seçkiləri ona qədər aşağı seçki komissiyaları üzvlərin maarifləndirilməsi proqramı çərçivəsində trenerlər üçün treninglərə başlayıb. Komissiyanın sədri Mavi Natiq Məhmədov bildirib ki, məqsəd dairə və məntəqə seçki komissiyaları üzvlərinin seçki hazırlığını daha da artırmaqdır. Treninglər ümumilikdə 30 minin artıq aşağı seçki komissiyası üzvünü əhatə edir. İştirakçılar səs vermə prosesi, seçki prosesində müstəsna olar, səslərin sayılması, protokolların doldurulması da daxil olmaqla seçki günü prosedurları barədə məlumatlandırılır. Tədbir zamanı Mərkəzi Seçki Komissiyasının trening qrupunun mütəxəssisləri tərəfindən praktiki məşqlər də keçirilir. Aşağı seçki komissiyaları üzvləri üçün treninglər noyabrın 25-dən başlayacaq və treninglər dairə seçki komissiyalarının inzibati binalarında keçiriləcək. Bu tədbir 4 gün davam edəcək. 250 nəfər trening bu prosesdən keçəcək və onlar burada öyrəndikləri, praktik bildikləri yerlərdə, öz dairələrində, öz məntəqələrində tətbiq edəcəklər. Mərkəzi Seçki Komissiyasının diqqət altında, nəzarət altında proses gedəcək. Və ümid edirik ki, əvvəllər olduğu kimi bu ildə uğurlarımız olacaq. Amma həm də daha da artma tendensiyasında gözləyirik.